gördüyünüz burada səhnə qurulması onunla əlaqədardır ki, deməli Bakı Uşaq Teatrı həmişə olduğu kimi bu gün də yeni bir layihəyə, çox qəribə, qeyri-adi bir layihəyə imza atır. Artıq günəndən başlayaraq, 21 maydan başlayaraq hər 6-cı və bazar günləri balaca dostlarımızı, şəhərimizin balaca qonaqlarını Bakı Uşaq Teatrı özünün qeyri-adi layihəsinə Malakan bağında açıq havada tamaşalarına, əyləncəli oyunlarına, interaktiv oyunlara, görüşlərə, dialoqa dəvət eləyir. Burada bizim tamaşaçılarımız Azərbaycan mədəniyyəti ilə, Azərbaycan nağılları ilə, dünya nağılları ilə tanış olacaq. Onlar müəyyən oyunlar oynayacaq, istirahat eləyəcək və eyni zamanda hədiyyələr qazanacaqlar, müxtəlif hədiyyələr qazanacaqlar. Və deməli, bu layihə bütün yay uzunu davam eləyəcək. Sentyabr ayının 15-nə qədər dərslər açılana qədər biz uşaqlarla, biz tamaşaçılarla üz-üzə olacağıq, qarşı-qarşıya olacağıq. Bildiyiniz kimi bizdə meydan tamaşaları hələ təşəkkülünü, öz təşəkkülünü tapmayıb. İnşallah meydan tamaşalarının başlanğıcı olar. Yaxın gələcəkdə meydan tamaşaları festivalına elə bilən cığar açmış olacağıq biz bu layihəmizlə. Hər dəfə, hər 6-cı bazar günü müxtəlif tamaşalar, bir tam tamaşa, bir neçə müxtəlif səhnəciklər, tamaşaçılarımızı yormadan səhnəciklər və illüzya nömrələri, bayaq dediyim kimi oyunlar olacaq. Bugün xalq nağılı Göyçək Fatmanın əsasında eksperiment formada hazırlanmış eyni adlı tamaşamız olacaq və tamaşadan əvvəlsə bu ətrafda olan tamaşaçılarımız üçünsə, dinləyicilərimiz üçünsə audio nağıllarımız səslənir, səslənəcək. Birazdan inşallah işləyəcəksiniz o nağılları. Çox peşəkar şəkildə, peşəkar formada yazılmış nağıllarımız uşaqların diqqətinə çatdırılacaq və bu da bir növ uşaqları bundan sonraki mərhələ, yəni tamaşaya hazırlamaqdır. Və geri gəlmişkən deyim ki, küçə tamaşaları, meydan tamaşaları, xalqın, kütlənin inkişafında çox böyük, önəmli yer tutur və xüsusən onu qeyd eləmək istəyərdim ki, bizim tamaşaçılarımız, Azərbaycan tamaşaçısı, Türk tamaşaçısı daha çox meydan tamaşalarına, meydan tamaşaçısıdır, meydan tamaşalarına meyillidirlər, nəinki qapalı məkan tamaşalarına. Ona görə də birazdan görəcəksiniz ki, nə qədər ətrafımızda tamaşaçılar var və saatlarla biz burada olsaq da, onlar bizi tərk eləməyəcəklər. Dünən biz bunun bir daha şahidi olduq. Ükər, ana. Üçü buraları. Başla. Ay uşaqlar. Bax, bu Ögey ana gələndən sonra...